Göyçayda ənənəvi 13-cü Nar Festivalına start verilib. Millərlə insanın iştirak etdiyi festivalda çoxsaylı sərgilər, kompozisiyalar, folklor nümunələri nümayiş olunub. Göyçay rayonunda təşkil edilən 13-cü Nar Festivalı rəngarəngliyi, milli adət-ənənələrin nümayişi və Azərbaycanda yetişən nar sortlarının əhəmiyyətinin təbliği baxımından diqqəti cəlb edir. Bu il keçirilən festivalda da hökumət nümayəndələri, millət vəkilləri, diplomatik korpusun təmsilçiləri, turistlər və minlərlə rayon sakini iştirak edirdi. Qonaqlara yerli müəssisələrin istehsalı olan nar suyu, şərbəti və bayram nişanları paylanıldı. Tədbir çərçivəsində rayonun 25 kəndində narçılıqla məşğul olan insanların yetişdirdiyi məhsulların sərgisi də təşkil edildi. Heydər Əliyev prospekti boyu idmançıların, mahnı rəqs qruplarının, musiqi məktəbində təhsil alan şagirdlərin nümunəvi çıxışları, 100 adda 700-dən çox kitabın nümayişi, məktəblilərin əl işlərindən ibarət sərgi, folklor nümunələri, xor qrupunun mahnı çələngi festival iştirakçılarının marağına səbəb oldu. Xalçaçılıq məhsulları, ağac üzərində oyma işləri, nar mövzusunda satış sərgiləri də maraqlı qarşılandı. Bu bayram artıq mədəni marşrutlar layihəsinə də daxil edilib Mədəniyyət Nazirliyi tərəfindən və müxtəlif əcnəbi qonaqlara, xarici şirkətlərə bu barədə mütəmadi olaraq həm elektron qaydada, həm reklam çap məhsulları səviyyəsində təqdim olunur. Biz nar, onun müalicəvi əhəmiyyəti, tibbdə olan rolunu əks etdirən əl işlərini sərgiləyirik və eyni zamanda narın müalicəvi əhəmiyyəti haqqında iştirakçılara məlumat veririk. Bu bayram nar bayramı ilə yanaşı gənclərin də bayramıdır. Bayram münasibəti ilə bütün gəncləri və hər kəsi səmimi bir qəlbdən təbrik edirəm. Hər il keçirilən Nar Bayramı böyük əhəmiyyət daşıyır. Çünki bu festival narçılığın inkişafına təkan verməklə yanaşı, həm də narın dünyada təbliğinə geniş imkan yaradır. Təkcə son 3 ildə Göyçayda 1500 hektardan artıq nar bağı salınıb, yeni istehsal müəssisələri fəaliyyətə başlayıb. Bu barədə Göyçay rayon icra hakimiyyətinin başçısı Mehdi Səlimzadə məlumat verdi. Bildirdi ki, ötən il Göyçayda 40 min ton nar tədarük olunub. Bu il isə meyvə bağlarından 42 min tona yaxın məhsulun yığılması gözlənilir. Tədbir çərçivəsində qızıl toy mərasimi də keçirildi. Festivalda nar atmaq, nar sıxmaq yarışlarının qalibləri mükafatlandırıldı. Xalqımızın qədim və zəngin adət-ənənəsinin, təbii sərvətlərinin nümayişinə çevrilən nar bayramı əcnəbilərin də ürəyincə oldu. Mən burada ikinci dəfə də iştirak edirəm. Çox maraqlı festivaldır. Biz bugün burada nardan hazırlanan təmiz məhsulların, şirələrin sərgisinə tamaşa etdik. Hər şeyə görə çox sağ olun. İlk dəfə bu bayrama 12 il əvvəl gəlmişəm. Bura hər gəlişimdən zövq alıram. Hər şey əladır. Göyçayın sakinlərini bu bayram münasibəti ilə təbrik edirəm. Bura səhər gəlmişəm. Təəssüratlarım əladır. Əsl bayram avahlası var. Təşkilatçılıq da əladır. Narın bütün sotları dadlıdır. Nar bayramının birinci günü tanınmış incəsənət ustalarının təqdim etdikləri konsert proqramı ilə davam etdi. Samir Quliyev, Şahmurad Məmmədov, Əfsanə Mehdiyeva, Xəbərlər.